Hərdən adam həyatında özünə hesabat verir də ki, görəsən mən öz yerimdəyəm. Həmişə bununla mən təsəlli tapıram ki, Allah görür ki, elə şərait məni buna vadar elədi ki, mən sonra getdim, elə o din təhsilində də mədrəsəyə getmədən, elə mədrəsədə oxunanları oxudum da, mən hardansa göydən mənə vəh gəlmədi, mən həmin elmlərə yələndim, ərəb-fars dillərini öyrəndim, sonra o dərsləri mənimsədim və fərqi yoxdur, haradasa mədrəsədə oxuyasam və bunu da deyim ki, elə bir ki, kimsə mənim əlimdən tutdu ki, yox, sən getməməlisən haradasa oxumaq üçün, elə bu işləri burada görməlisən. Yeri gəlmişkən bunu dedim ki, insan hərdən özü də özünü təftiş eləməlidir ki, yerindəyəm mi, yoxsa yox. Mən olmalı olduğum yerdəyəm, yoxsa yox. Hər bir insana bir rol ayrılıb, hər bir insana istisnasız. Biri özünü öldürür, ictimai mövqe tutsun, Allah başqa şey istəyir. Məsələn, ondan istəyir ki, sərvət sahibi olsun, pul sahibi olsun, sərvəti ilə, pulu ilə xidmət eləsin. Biri özünü öldürür ki, filan elmə sahibi olsun, Allah onu yaradıb ki, başqa elmə yələnsin. Sən məşhur olub cəmiyyətə xidmət eləmək istəyirsən, mən yaratmışam ki, sən tanınmayasan, gizli qalasan, yəni sənin məqamından xəbərdar olmasınlar və sən fərqli şəkildə xidmət eləyəsən. Bir kənddə görürsən bir nəfər müəllimdə, onun şagirdləri məşhur alimlərdir. Məşhur alimlərdir, böyük alimlərdir. Bu kənd müəllimi tanınmayıb, o alimlər tanınıb. Amma qiyamətdə məlum olacaq ki, bu rollar bu şəkildə müəyyən olunub. Birinə rol ayrılıb ki, alim olsun, kitab yazsın. Görürsən ki, pul həvəsi bunu biznesə sürükləyir, biznesi istiqamətləndirir. Tutaq ki, uğurlu biznesmen də olur. Yaxşı da imkan olur. Amma Allah deyəcək ki, mən səni başqa yerdə görmək istəyirdim. Mən səni başqa məqsəd üçün yaratmışdım. Sən öz yerində deyildin. Allah birinə rol verir ki, o imam cəmaat olmalıdır bir məsciddə. Birinə yazıcı rolu verir, birinə usta rolu verir. Bütün dünya deyir ki, istedadlar və uyğun yol seç. Xanım Fatimə Zəhra belə demir. Xanım Fatimə Zəhra belə demir. Xanım Zəhra bu duası ilə deyir ki, məsələ heç istedadda da deyil. Allah sənin üçün məxsusən bir yol ayırıb. Sən o yolu getməlisən. Meyyar sırf istedad da deyil. Bəzən bizəm ayrılan yol İstedadımıza zahirən uyğun deyil. Sonradan Allah istedadı verir bizə, biz o yolu tapa bilsək. Məsələn, Əllamə Təbətəbayı heç cür başa düşmürdü dərsləri. Gedirdi mədrəsəyə Əllamə Təbətəbayı. Müəllim dərs deyirdi, beyninə girmirdi elə bil, sadə dilindən desə. Qavraya bilmirdi. Gedir təvəssül eləyir Əhl-i Beytə, Həzrət Əbəlfəz ağaya. Ondan sonra zehin açıqlığı verir Allah. Ona gəlir olur Əllamə Təbətəbayı. Zahirən bu yarı yoldan məyus olsaydı ki, o mənim bacardığım bir iş deyil bu, düz olmazdı. Ümitsiz olsaydı düz olmazdı. Bəlkə də burada möhkəm dayanmalısan. Allah sənə istedad verməyibsə də sən dayanıb o istedadı da əldə eləməlisən. Amma bəzisi ola bilər ki, elə bir il geçsin, görsün ki, bunluq deyil, götürə bilmir, çıxsın, geçsin. O da ola bilər. Qaydalar mütləq deyil. O da ola bilər. Bu bizim üçün qaranlıq bir məsələdir hələ ki. Mən onun həllini deyəcəm sizə. Həllini deyəcəm inşallah. Amma başımıza gələn işlərə, imtihanlara diqqət eləməklə özümüzə aid olan yolu tapa bilərik. Gec deyil. Yaşlı adamlar deməsinlər, məndən keçib. Hansısa məqamda hər gün sən özünə bir yer müəyyən edirsən, yaşından asılı olmayaraq. O yerdə olmağın lazımdır. Bu söhbət vəzifədən getmir, hansı vəzifələr icra etməliyəm. Söhbət roldan gedir, missiyadan gedir. Mən nə işlərlə məşğul olmalıyam. Bunu bilmək üçün neynəmək lazımdır? İlk növbədə qəlbi həvai nəfsdən təmizləmək lazımdır. Nəfs bizə səhv şeyləri diktə eləyir, bizim fikrimizi azdırır, bizə aid olmayan istiqamətə bizi sürükləyir. Nəfs səhv işləri diktə eləyir. Nəfs bizi öz missiyamızdan, həvai nəfs, bizi öz missiyamızdan uzaq salır. Nəfsin vəsvəsələri həmişə Allahın ayırdığı yolun ziddinə gedir. Bunu yadda saxlayın.
Ona görə Quran bizə deyir, hey deyir, təmizlənin, təmizlənin ki, təmiz olanda hər şey sənə şəffaf aydın olur ki, sən neynəməlisən, harada olmalısan. Qəlb o qədər pak olmalıdır ki, sənə ayrılan rol özünü sənə şəffaf şəkildə göstərsin. Şəffaf şəkildə. Məsələn, Allah bəzilərinə deyir ki, sən zahirən bir uğurlu bir insan olmayacaqsan. Yəni, uğurlu insan kimi tanınmayacaqsan daha doğrusu. Sənin işin budur ki, sən zəhmət çək, övladı yetişdir. Sən gəlməsən bu dünyaya ki, bir görkəmli övlad yetişdirəsən. Sənin işin budur. Sən ayrılan yol budur. Biri var Şeyx Ənsari olasan, bir də var Şeyx Ənsarinin atası, anası. Şeyx Ənsarinin anasına deyirlər ki, bu necə oldu sənin oğlun belə fəqih oldu, alim oldu, mərifət sahibi oldu. Dedi ki, başqa şey gözləmirdim ki, bir dəfə də olsun dəstəmasız süd verməmişəm ona. Başladı necə onu böyüdüb ondan danışmağa. Bəlkə bu ananın məqamı Şeyx Ənsarinin özündən də üstündür. Kim bilir? Məqam məhşurluqla deyil. Şəhidlərin ata-anası, bəzi ata-anaya, adamlara rol ayrılıb ki, sən şəhid övlad yetişdirməlisən. Sən özün tanımamalısın. Məsələn, Mübariz İbrahimovun atasının, anasının adını hamı bilmir. Bəziləri bilir, çox adam bilmir. Yaxud başqa bir məşhur şəhidimizin, məsələn, Raquf Orucovun, digərinin, heç valideynin biz bilmirik kimdir, atası, anası kimdir. Amma rolları bu idi. Və qiyamət günü görəcəksən ki, ata oğuldan da geri qalmırdı. Nə olsun ki, tanınmırdı. Hərə öz rolunu icra elədi. Hərə öz işi ilə məşğul oldu. Allah hamımıza fərqli rollar ayırıb, çalış ki, nəfsin müdaxilə eləyib səni öz rolundan başqa rola istiqamətləndirməsin. Burada nəfs müdaxilə eləyir, nəfs qarışdırır. Əleyhissalam Həmmam xutbəsinin əvvəlində buyurur ki, Allah yaradıb insanları ehtiyacdan yox, itayətlərinə ehtiyacı yox idi və günahları Allaha zərər vurmazdı. Ondan sonra buyurur ki, və qəsəmə beynəhum məaişəhum və vəzəəhum minəd-dünyə məvazəəhum. Deyir, Allah onların arasında ruzlərini bölüb və hər birinə yaradılış aləmində dünyada yer müəyyən eləyib Allah, hər bir insan üçün. Biz xarab eləyirik. Bəzən görürsən ki, Allah deyir, Əl-Əlisandakı maaşlarınızı Allah bölüb. Bizə bir məbləğ pul çatmalıdır. Allah təqdir eləyib. Biz səbirsizliyə eləyirik. Dinimizi satırıq o pul üçün. Göydə mələklər gülür deyir, bu sənə çatmalı idi onsuz da. Sən niyə görə səhv yolundan getdin? Bu sənin idi. Niyə səbirsizliyə elədin? Biraz yubandırdılar ki, görsün sən özü necə aparırsan. Onsuz da sənin idi. Biraz yubandırdılar. O yubandırmaq səbəb oldu ki, sən getdin, hər yola əl attın, sənə onsuz da ayrılan halal ruzunu getdin haram yolundan qazandın. Mələklər təəccüblə baxır. Sən onsuz da Allah sənə bir neymət verəcəkdi ki, sən hörmətli olacaqdın. Hə? Onsuz da hörmət, izzət sənin üçün idi. Sən getdin başqa yollarla hörmət qazanmağa. Qəlbləri əl almağa. Lazım deyildi. Sən oturardın yerində, Allah hörməti sənə verəcəkdi. Gətirib, ayağıva gətirəcəkdi. Bəzilərinə təqdir olunub ki, o heç vaxt zəngin adam olmayacaq. Yoxsul yaşayacaq. Demirəm, ha, adam çalışmasın. Desin, mənə alnıma bu yazılıb. Qətiyyən belə demirəm. Vəzifədir. Ruzu qazanmaq hər bir insan üçün vəzifədir. Hər bir insan üçün. Ruzu qazanmaq üçün insan çalışmalıdır. Amma əlinə çatmayanda məyus olmasın gərək. Məyus olmasın. Və bunu da deyim ki, bunun ictimai mövzularla da aidiyyatı yoxdur. Heç bir. Bir-birinin haqqını basıb yirsə, o deməkdir ölçü deyək. Hə, ona təqdir. Yox, o səhv eləyir, cinayət eləyir, günah eləyir, cəzasını da çəkəcək. Sən də o deməkdir ölçü, haqqı yiyəndə deyəsən ki, mənə belə, bu deyil. Mövzumuz daha dərindir. Daha dərin məsələdir.
Xanım Zəhranın duası bunu çatdırır ki, hər adamın bu yaradılışda bir rolu var, müəyyən bir istiqaməti var. Nəfsani istəklər qarışır, bizim rollarımızı qarışdırır. Biz bilmirik harda olmalıyıq, nə işlə məşğul olmalıyıq, nə etməliyik. Amma biz bu istəklərdən azad olsaq, həyat bizi öz rolumuza tərəf istiqamətləndirəcək. Həyat özü, həyatın axarı. Qiyamət günü Allah bəzilərinə deyəcək ki, mən səni seçmişdim ki, İmam Zaman əleyhissalamın, 12-ci imamın ən yanında olan adamlardan olasan. Misal üçün deyirəm, misal üçün. Ən yaxın adamlarından olasan. Sən hey xarab elədin, mən yavaş-yavaş aşağı saldım. Dedim, yox, 10-cu adam olacaq. Sonra dedim, 100-cü adam olacaq. Sonra dedim, 1000-ci adam olacaq. Sonra dedim, yox, bu, sən o qədər xarab elədin ki, mən dedim ki, bu işin əhli deyil. Çıxartdım səni, özün elədim. Sənin üçün yer ayrılmışdı. Düz orada, düz. Səndə o istedad var idi, o potensial var idi, yaxud da belə idi, bu təqdir buydu. Təqdir buydu ki, sən gedib orada o məqamda olasan.